Azərbaycan Respublikası Xarici İşlər Nazirliyi Ermənistan Respublikası Xarici İşlər Nazirliyinin 9 yanvar 2021-ci il tarixli bəyanatını tamamilə əsassız hesab edir və həmən bəyanatda yer alan iddiaları rədd edir. Bu barədə Xarici İşlər Nazirliyinin mətbuat xidmətinin idarəsi bildirib. Xatırladaq ki, Azərbaycan Respublikası Dövlət Təhlükəsizliyi Xidməti və Müdafiə Nazirliyinin həyata keçirdiyi bircə əməliyyat nəticəsində Azərbaycan Respublikasının işğaldan azad edilmiş ərazilərində Ermənistan tərəfindən məqsədyönlü şəkildə yerləşdirilmiş 62 nəfərdən ibarət erməni terrorçu diversant qrupu saxlanılaraq istintaqa təhvil verilib. Saxlanılanların hamısı Ermənistanın Şirak vilayətindən Ermənistan silahlı qüvvələrində hərbi xidmət keçmək üçün çağırılmış və Azərbaycan Respublikasının ərazisində onun silahlı qüvvələrinin üzvlərinə və mülki əhalisinə qarşı diversiya, terror aktları törətmək məqsədi ilə ərazilərə yeridilib. İstintaq zamanı müəyyən edilib ki, erməni terrorçu diversiya qrupunun üzvləri 26 Noyabr 2020-ci il tarixində, yəni Azərbaycan Respublikası və Rusiya Federasiyası prezidentləri, eləcə də Ermənistanın baş nazirinin üçtərəfli bəyanatla əldə edilmiş atəşkəsin qüvvəyə minməsindən sonra Azərbaycan ərazilərinə göndəriblər. Qeyd olunan qrup tərəfindən Azərbaycan hərbiçilərinə və mülki şəxslərinə qarşı terror aktları törədilib, nəticədə Azərbaycan silahlı qüvvələrinin üzvləri və mülki şəxslər arasında həlak olanlar və yaralananlar olub. Bəhs olunan diversiya qrupunun üzvləri atəşkəsin əldə edilməsindən sonraki dövrdə diversiya terror fəaliyyəti ilə məşğul olmaq məqsədi ilə Azərbaycan ərazilərinə göndərildiyi üçün bu şəxslər beynəlxalq humanitar hüquqa uyğun olaraq hərbi əsir hesab edilmir və Azərbaycan Respublikası cinayət qanunvericiliyinə uyğun olaraq məsuliyyət daşıyırlar. Ermənistan tərəfinin bu məqsədyönlü təxribatçı fəaliyyəti beynəlxalq hüquq, beynəlxalq humanitar hüquq və üçtərəfli bəyanatın kobud şəkildə pozulması halı olmaqla yanaşı, açıq-aşkar surətdə bu ölkə tərəfindən Azərbaycan Respublikasının suverenliyinə və ərazi bütövlüyünə qarşı yönəlmiş təcavüzkar siyasətinin davam etdiyini nümayiş etdirir. Azərbaycan Respublikası beynəlxalq hüquqla müəyyən olunmuş və 10 noyabrda imzalanmış üçtərəfli bəyanatdan irəli gələn öhdəliklərinə məsuliyyətlə yanaşır və həmin öhdəlikləri tam yerinə yetirir. Azərbaycan tərəfi eyni zamanda Ermənistanı üçtərəfli bəyanatla müəyyən edilmiş öhdəliklərini yerinə yetirməyə, atəşkəsə əməl etməyə, Azərbaycana qarşı təxribatçı hərbi fəaliyyətə son qoymağa çağırır deyə qeyd olunub.